Salam, hər vaxtınız xeyir. AXAC TV efirdədir. Bu günləri artıq bir neçə gündür ki, Azərbaycan ictimaiyyətində çox geniş müzakirə olunan bir məsələyə toxunacağıq. O məsələyə ki, Bakı Nəqliyyat Agentliyi taksi fəaliyyətinin tənzimlənməsi ilə bağlı bir konsepsiya hazırlayıb müəyyən qurumları müzakirəsinə verdi. Açığı, bu müəyyən qurumların müzakirəsindən daha çox ictimai müzakirədə daha çox hallandı. İnsanlar bunu bir mənalı qarşılamadı. Və biz də bu məsələnin aktuallığını nəzərə alıb, nəqliyyat üzrə ekspert Elməddin Muradını dəvət etmişik. Elməddin mənim, xoş gəlmişsiniz. Xoş gəldik. Necə biləcəksiniz? Sağ olun. Taksi ilə gəldiniz, yoxsa siz? Yox, şəxsi avtomobillə. Artıq deyəsən, ehtiyacınız taksiyə minməkdir. Bir antipatiya formalaşıb taksilərə, biraz təbii ki, zarafatdır bu. Amma taksi bir peşədir və çox da layiq, ləyaqətli bir peşədir. İnsanlar həm də oradan bir qazanc əldə edirlər. Bu qazancı niyə kəsmək istəyirlər? Sovet dövründə elə taksi sürücüsü elçi gedəndə artıq yox cavabı almırdı. Yəni ki, bunun gündəlik bir xüsusi bir hörmət var idi ki, yəni bunun həm maşını var, bu vaxt hər adamda maşını olmurdu. Həm də, yəni, siz demişkən, çörək pulusu var, qazancı varsa deməli, hə, buna etibar eləmək olar. O qazancı niyə kəsmək istəyirlər indi? Yəni, cəmiyyətdə bu dəqiqə bu əhval, bu fikir var ki, bu taksi pulundan gələn, insanların evinə gələn pulu kəsmək istəyirlər. Bax, belə bir fikir formalaşır. Əslində, konsepsiyada buna təsir edən müəyyən məqamlar var. Yəni, kvota məsələsi bizi narahat edir ki, yəni məhdudiyyət qoyulur. Tutaq ki, Bakı şəhərində bugün 25-30 min civarında, indi Bakı Nəqliyyat Agentliyi 25 minə yaxın deyir, yol polisi 30 minə yaxın Bakı şəhərində taksi olduğunu bəyan edir. Yəni, aşağı-yuxarı bu civardadır, 30 minə yaxın taksidir. Bu demək ki, 30 min ailənin gəliri oradandır. Və bütün hallarda təbii ki, bir xaotik vəziyyət yaranır. Yəni, taksi sürücüləri hamısı eyni formada deyil, eyni mədəniyyətə malik deyil və digər tərəfdən də taksi sürücülərinin bugün istismarı məsələsi çıxıb ortalığa. Bəzi özünü taksi şirkəti elan edən operatorlar var, hansı ki, haqqiqətən operator xidməti göstərir. Yəni, müştəri ilə sürücünü bir-birinə əlaqələndirməyi boynuna götürüb, başqa bir funksiyası yoxdur. Taksi şirkəti odur ki, bunun nəyə pisdir ki? Burada pis heç bir şey yoxdur. Sadəcə, dediyim kimi, sürücülər müxtəlif şirkətlərlə əməkdaşlıq edirlər. Əvvəllər bir şirkət başqa bir şirkətdə işləyən sürücünü qəbul eləmirdi. Sonra baxdılar ki, bu biraz nataraz vəziyyət yaradır. Ona görə bir sürücü bugün ən azı bir 4-5 şirkətlə əməkdaşlıq edir. İstədiyi proqrama qoşulur və onun xidmətlərindən istifadə edir. Hansı ona sərf edirsə, onu daha çox seçir. Hansı daha çox müştəri verirsə, onunla işləyir. Amma burada nə baş verir? O şirkət, deməli, sürücünü əməkdaşlığa dəvət edərkən, belə deyək də, bir depozit şəklində pul alır. Ardınca, hətta bəzi operatorlar sonradan o sürücülərlə iş birliyinə gedirlər, danışırlar, zəngləşirlər, ayrı yerdə görüşək filan. Əlavə pul tələb edirlər ki, mənə, məsəl üçün, əlavə bir ayda bir 50 manat ödə, mənim növbəmdə nə qədər çox müştəri olsa yönləndirəcəm sənə. Sürücün indi bəzisi bununla razılaşır, bəzisi razılaşmır, razılaşmadığın halda və səlam, o adamın növbəsində sən nadir hallarda müştəri tapa bilərsən. Bu, negativ haldır. Digər tərəfdən, xarici taksi şirkətləri daxil olub Azərbaycana, məsələn, Uber, Yandex. Gəlin, onu ayrıca müzakirə edəcəyik. Bax, indi danışdığınız situasiya ilə bağlı mən bir şey demək istəyirəm. Müştəri razı. Taksi razı. Xey, taksi razı deyil. Mən sizə bir şey deyirəm. Taksi sürücüləri bugün sosial şəbəkələrdə. Taksi sürücülərini həmin taksi şirkətlərində işləməyə məcbur edə bilmir və eləmir. Əlbəttə, bu tərəfi elədir. Onlar məcbur eləmirlər, amma özləri məcburən onlarla işləmək zorundadırlar. Çünki qiymətləri onlar o qədər aşağı salıb ki, bu taksi sürücüləri yol kənarında dayanıb müştəri saatlarla gözləsələr də çox nadir hallarda müştəri tapırlar. Çünki o şirkətlər rəqabət adı ilə bazarda qiyməti çox aşağı vəziyyətə gətirib çıxarıblar. Hansı ki, bunu bugün hamı etiraf edir ki, real deyil. Bəzən tutaq ki, 3 manata, 5 manata getdiyimiz yolu, bugün zəng vurursan 2 manat 30 qəpik, 3 manat 75 qəpik deyir. Adam 4 manat verib, sonra o 25 qəpik xırdanı gözləməyə utanır belə ki, yəni ayıbdır da, sən ən azı bir vətəndaş kimi bilirsən ki, bu real deyil. Amma indi burada nə baş verir? Məsələn, 5 manatı bir yol deyirlərsə, onun 1 manatı, tutaq ki, taksi şirkətinin payına çürür, qalan 4 manatı taksi sürücünün. İndi bu çox nadir hallarda baş verir. 1 manat çatandan sonra geriyə qayıtmaq üçün olan müştəri verir, 8 manat.
Bu hallar da olur, olmaya da bilər. Yəni bunu heç kim zəmanət vermir ki, mütləq sən qaydan başı da əlavə müştəri götürəcəksən. Burada sürücünün vaxtı gedir. Bir sağlığı, sağlamlığı gedir. Avtomobilin istismar dövrü gedir. Yəni bugün deyək ki, sürücü gedib 10 min manata, 20 min manata maşın alır, amma sabah onun o qədər ki, kilometrajı fırlanır, istismar dövrü gedir, çıxardıb o maşını bazarda o qiymətdə sata bilməyəcək. Ən azı bir maşında bir 3 min, 5 min manat bu itirir. Amma məsələ burasındır. Mənim konkret tanıdığım taksi sürücüləri var ki, hər gün 50 manat, 60 manat, hətta 80 manat miqdarında pul qazana bilir. Bunun nəyi pisdir? Azərbaycanda dövlət səviyyəsində elə bir şey göstərə bilərsiniz ki, mənə ki, hansı ki, həmin adamlar, yəni heç bir ali təhsili falan olmayan adamlar gün ərzində 80 manat pul qazanır. Təbii ki, normal işləyən sürücülər, belə də fərasətli sürücülər deyək, bunu edə bilirlər. Amma baxın, görün gün ərzində nə qədər müştəri daşıyır, dayanmadan, fasiləsiz. Yəni, ölkə rəhbəri də bu yaxınlarda çıxışlarında bildirdi ki, vətəndaşların iş məsələsinə, iş qrafiki məsələsinə ciddi yanaşmaq lazımdır. Heç kimi vaxtından artıq işlətmək olmaz. 8 saat normal işdir. Amma siz o sürücüyə həm də sual verin ki, nə qədər işləyir ki, zavodun direktoru desin ki, sən saat ona qədər işləyir. Yəni, sürücü məcbur qalır onu işləməyə. Bakı Nəqliyyat Agentliyinin də təklifi budur ki, ortaq bir məxrəcə gəlib, bir normal qiymət, kilometrə normal qiymət təcrübəsi olmalıdır. Çünki bu dünyanın bir çox ölkələrində belədir. Siz taksiyə əyləşən kimi taksometr işə düşür, orada qiymət hesablanır, yazılır. Çünki o yolun bəlli qiyməti var. Amma bu şirkətlər öz arasında rəqabət adı ilə, bəzi şirkətlər var, güclüdür, çoxlu pulu var, ziyana da getsə bunu eləyir. Və eləyiblər də, neçə şirkət artıq sıradan çıxır. Gətirib qiyməti bu səviyyəyə salıblar. Sürücülər də ondan narazıdır ki, bugün sosial şəbəkələrdə neçə artıq qrup, səhifə yaranıb ki, bu şirkətlərdən imtina eləyin. Yəni, əməlli başda etiraz gedir. Elə qrup var ki, 30 min üzvü var. İndi təbii ki, onun hamısı taksi sürücüsü deyil, başqa qoşulanlar da var. Amma real insanlar var. Həqiqətən görürsünüz ki, çəkirlər, qiyməti paylaşırlar ki, məsələn, filan-filan istiqamətə mənə 3 manat 70 qəpik yazmışdı. İnsanlar özü dəhşətə gəlir ki, yəni bu real deyil də, yəni bu sürücünü istismar etməkdir. Siz xarici sadəcə bu məsələdən ortaya çıxır. Siz xarici təcrübəyə əsaslanırsınız, amma gəlin əsaslan hansısa istinad eləyəndə müxtəlif parametrləri nəzərə alaq. Tutaq ki, Türkiyənin özünü götürək. Türkiyədə taksi xidməti bir balaca bizdən fərqlidir də. Bilirsiniz, onlar dövlət nömrə nişanı alırlar və onlar hətta onu icarəyə də verə bilirlər bir başqasına falan. Yəni bu artıq tamam başqa bir söhbətin mövzusudur. Amma həmin dövlətlərin, eyni zamanda bizim dövlətimizin vətəndaşlarının aldığı məvacib də axı, onların aldığı məvacib adekvat deyil. Doğrudur. Bu var axı. Doğrudur. Yaxşı, mən müştəriyəm. Mənim məvacibim, tutaq ki, artırılacaq o qiymətə adekvat olmayacaq təqdirdə. Mən nə etməliyəm? Basa-basa avtobusa minməliyəm. Bunlar fantastik qiymət təklif eləmir, yəni mənim bildiyimə görə. Həm də yəni bu ictimai qınaq yaranandan sonra artıq bir növ geri çəkilmiş oldular ki, yəni biz qiymətlə bağlı heç nə demirik. Sadəcə digər məsələləri, kvota məsələsi. Məsələn, deyir, biz dedik ki, 30 minə yaxın taksi sürücüsü var. Agentlik təklif edir ki, təxminən bu olsun 8-10 min və xüsusi taksi nömrələri olacaq, 10 min nömrə. Artıq sən gedib 10 min birinci nömrəni ala bilməyəcəksin. Yəni 30 min bu dəqiqə imkan vermir ki, biz də bunun əleyhinə qan eləsin. Niyə? 10 min necə eləyəcək? Təsəvvürləyin ki, problem budur. Təsəvvürləyin ki, həmin operatorlar yaranacaq, zəng vuracağıq. Adi banklarda, dövlət obyektlərində, müəssisələrində olduğu kimi. Salam, siz filan yerə zəng vurmusunuz. Filan kəslə danışmaq istəyirsənsə bir düyməsi. Əmisi oğlu ilə danışmaq istəyirsənsə iki düyməsi. Və saatlarla biz hansısa musiqiyə qulaq asmaq zorunda qalacaq. Siz inanırsınızmı ki, mən belə bir şey var? Mən bunun tərəfdarı deyirəm. Çünki 30 min adam ən azından dolanışıq yeri tapır. Əlbəttə ki. Və idin günün bu vaxtında bunlara toxunmaq olmaz. Bugün Türkiyədən danışdınız. Türkiyədə taksi sürücüləri təxminən bu cür işləyirlər kvota ilə, güyət kvota ilə. Məsələn, İstanbul şəhərinə 8 min, 10 min civarında taksi müəyyənləşdirilib və o plakalar deyirlər, nömrələr də verilib. Ondan artığın siz tapa bilməzsiniz. Amma Türkiyədə məsələn taksi sürücülər, taksi sahəsi bir mafiya kimi formalaşıb və heç dövlət ona qarışa da bilmir. Təsəvvür edin ki, İstanbulun bir tərəfində olan nömrə ilə eyni nömrəli taksini siz Boğazın o tərəfində də görə bilərsiniz. Bunu mafiya edir. Çünki gedib dövlətdən təzə nömrə ala bilmirlər. Eyni nömrənin dublikatı ilə başqa istiqamətdə yeni fəaliyyət göstərirlər. Yenə aşağı-yuxarı gəlir, çıxır, haradasa 18-20 min, 8 mini qanunlu fəaliyyət göstərir. 20 minə yaxın qanunsuz taksi fəaliyyət göstərir. Yəni hətta Sovetin dövründə belə bu taksi sahəsini heç kim tənzimləyə bilməyib. Əlbəttə. O vaxtı da var idi taksi nişanı, taksi
maşınların xüsusi hamısı bilir, hamı bilir ki bu taksidir və taksometrlər də var idi, amma xalturşiklər də var idi. Yadınızdadır yəqin ki, o dövrdə bu gün də həmin prosesdir və bundan sonra da belə olacaq. Bəlkə gələcəkdə elə bir inkişaf dövrü yaşayacağıq ki, bizim metrobusumuz olacaq, tramvay, trolleybusumuz olacaq. O zaman heç bu taksilərə ehtiyac qalmayacaq. İstanbuldan danışırsınız, orada metrobus tutaq ki, kimsə metrobusla arasa gedəcək. Mən zəng vururam Elmətinə, deyirəm ki, qardaş, bir 15 dəqiqədən sonra yanındayım. 15 dəqiqə uzağa, 16 dəqiqədən sonra yanındayım. Mən də deyirəm ki, bu problemin kökü o vaxt həll olunacaq ki, bizim alternativ ictimai nəqliyyat növlərimiz olacaq. Və yeri gəlmişkən... Bəlkə Bakı Nəqliyyat Agentliyi bu məsələyə toxunmazdan əvvəl o problemi həll edəyik. Mən konkret mövzu həmişə onu deyirəm ki, qardaş, birinci digər alternativ növləri yarad, bu onsuz da öz-özünə avtomatik tənzimlənəcək. Əgər mən rahat və baxacaqsınız ki, o 30 min gəldi, 15 minə düşdü. Ondan sonra nə qədər istəyirsən, kvota müəyyənləşdi. Əgər mən rahat gedəcəmsə, niyə metrobusla rahat gedəcəmsə, indi deyirlər ki, məsələn, manatlıq taksilər olmasın. Niyə olmasın? Yaxşı, manatlıq taksiyə minən insandan bir soruşmaq lazımdır ki, sən niyə bu manatlıq taksiyə minirsən? Deyəcək, mən avtobus tapsam, bir manat pul. Yəni, ağıllı adam, 300-400 manat maaş alan adam məcburdur mu, günə bir manat versin. Amma adam fikirləşir ki, ictimai nəqliyyat bugün qaydasında deyil. İki marşrut dəyişəcəm, eləyir 60 qəpik. Biraz da əsəblərim korlanacaq, elə bəri başdan bir manatımı verin, məni A nöqtəsindən, B nöqtəsindən aparsın. Və o taksilər də manatlıq taksi deyil əslində. Çünki o maşına 4 nəfər adam götürür, olur 4 manat. Əlbəttə. Bu 4 manata gedir, 4 manata da gəlir. Gün ərzində bir 10 reys edir. Bəli, bir 10 reys edəsə, yəni bir xərcin də çıxsa, yanacaq və s. xərclər, normal bir qazanc əldə edə bilir. Yəni bu insanların çörəyinə əl uzatmaq olmaz. İndi bugün agentlik deyir ki, bizim elə bir fikrimiz yoxdur. Sadəcə istəyirik xidmət keyfiyyətini artıraq. Xidmət keyfiyyətini artırmaq üçün də bugün avtomobil parkını yeniləmək lazımdır. Amma gəlin görək, gömrük rüsumları normaldır mı? Sürücü məcbur edək ki, ged, tutaq ki, bugün 5000 manatlıq maşın sürürsən, bu 5000 manatlıq yaramır taksiyə. Ged 15000-lik gətir. Axı, bu sürücünün imkanı yoxdur. Gəlin onda biz öz avtomobil sənayemizi inkişaf elətdirək ki, ucuz avtomobilləri istehsal edək, verək o sürücülərə. Yox, alınmırsa, onda gəlin gömrük rüsumlarına baxaq ki, vergi və gömrük rüsumları aşağı olsun, sürücü gedib normal maşın gətirə bilsin, taksi kimi istifadə eləsin. Və yaxud da bugün dövlət tərəfindən gətirilən taksilər var, qırmızı maşın, nə biləmi, bənövşəyi maşın. Onu sürücüyə normal şərtlərlə verək icarəyə. Mən belə təkliflər vermək lazımdır. Yoxsa kvota qoyuram, 10 mini qalsın, 20 minin kəsib atıram. Bəs yaxşı, belə olmuram. Məsələn, Gürcüstanda bir dəfə Saakashviliyə sual vermişdilər, taksi sürücülərlə bağlı niyə tədbir görülmür, bir qaydalar filan. O demiş ki, onlar özlərini işlə təmin ediblər. Ona görə mən nə deməliyəm ki, sağ olsunlar ki, özlərinə iş yeri qurublar. Yəni, bunlar da sağ olsun ki, özlərinə iş yeri qurublar. Sadəcə, müəyyən məsələlər var. Məsələn, bugün narkomanda, nə biləm, ağır iddiamlarla həbsxana yatmış adamlar da, qarətə, soyğuna meyilli adamlar da gəlir taksi işləyir. Bax, məsələ burasında. Axşam baxırsan, bir yerdə müştərini soruldu. Çox maraqlı bir şeydə. Əlbəttə ki, hətta məndən bir 15-20 yaş balaca sürücü mənə qaqaş dedi bir dəfə. Mən dedim ki, sən yəni ədəb ərkan, bunlar gözlənir. Bu nə müraciət formasıdır? Qaqaş nədir? Ən azından elə şey olmasa, müştəri də olsa, amma həm yaşı da olsanız belə, onun haqqını çatarak bəlkə də. Amma da özündən 20 yaş böyüyə qaqaş nədir? Bu məsələlər bizi narahat edir ki, xidmət kimi çox maraqlı bir yerə gəldik. Məsələ burasındadır ki, dövlət tənzimləməlidir. Dövlət taksi fəaliyyəti göstərməməlidir. Ən böyük qınaqlar burada sahibkarlara imkan yaratmaq lazımdır. Cənab Prezident həmişə deyir ki, sahibkarlar üçün geniş imkanlar yaratmaq lazımdır. Cənab Prezident iri və xırda müəssisələrin özəlləşdirilməsindən danışır. Bəli. Amma biz müstəqil sektoru dağıtmaqla məşğul oluq. Faktlı olaraq taksi yol verilməzdir. İstər ictimai nəqliyyatın digər növləri olan avtobuslar, istər taksilər heç vaxt bir mərkəzə yığıla bilməz. Çünki dövlətin özünün buna tam imkanı yoxdur. Dövlət nə qədər taksi gətirə bilər? Amma 100-ü gəlib 900-ünə. Dövlətə bu gün lazımdır. Günləri saytlardan oxumuşam, sizinlə görüşməzdən əvvəl mənzərəni bir gözdən keçirdim. 900 taksinin də yaxın vaxtlarda gəlişi gözləndir. 1000 taksi artıq olacaq. Yəni, bu monopoliya yaratmayacaq sizcə? Xeyr, burada monopoliya yaranmaz. Amma əslində, burada siz nədir maraqlı tərəf? Bəzi taksi sürücüləri var ki, şəxsi avtomobilləri ilə taksi xidməti göstərirlər. Məsələn, mən dediyim kimi, normal şərtlə təklif eləsələr, o şəxsi avtomobilin qoyar evinə, gəlib burada bu avtomobillə xidmət göstərir və peşəkar bir xidmət olar. Avtomobil, baxırsınız, gözəl, komfortlu, geniş, yəni normal şərt. İstənilən halda burada şərtdən söhbət gedir. Yəni, kimsə hansısa bir dövlət qurumu gətirib taksini verir və fikirləş ki, bir ilə bunun pulunu çıxardacaq, bu real deyil. Yəni, istənilən halda avtomobil şirkətləri belə kreditə maşın verəndə 3 il, 5 il, belə deyək də, bir əhatə dairəsi qoyur üstünə.
Yoxsa kimsə gətirib elə qiymət qoyur ki, mən bir ilə bu mütləq onun pulunu çıxartmalıyam. Bu düzgün yanaşma deyil. Normal şərtdə qoysa, inanın ki, nə qədər taksi sürücüsü öz avtomobilin razıdır ki, həyətində saxlasın, ailəsi ilə, uşağı ilə harasa gedəndə. Komfortlu bir avtomobildə. Normal bir avtomobildə də taksi xidməti göstərilsin. Yəni, dünya təcrübəsi budur, Eldəniz bəy. Necədir? Dünyanın əksər ölkələrində taksi avtomobilləri digər avtomobillərdən 100% seçilir. Həm ola bilər eyni modeldir, amma məsələn zavod onu sırf taksi üçün istehsal edib. Üstündə şahmat qoymaq üçün yer var. Nə bilim, o qırmızı yaşıl işıqlar üçün bu qabaq alın şüşəsinin altında yer var. Hətta mikrofon, yəni radio qəbul edici vasitəsilə sürücülər ki, bir-biri ilə əlaqə saxlayır, bir də ən azından bir də yaxın qardaş Türkiyədə bunu görmüşük. Radio qəbul edici vasitəsilə məlumat verilir ki, plan yerdə müştəri var idi, mənim maşım xarab oldu və yaxud da yaxınlaşsın, digər taksi müştərini götürsün. Yəni, bu cür xidmətlər var. Və artıq siz o maşını satanda alverçi kimi, hansısa bir alverçi durub demir bu müəllim maşınıdır. Və artıq onu hamı bilir ki, bu taksi maşınıdır, bunun üst damında artıq deşik açılıb. İçərisindəki konstruksiyadan görünür ki, bu taksi avtomobilidir. Bu kilometrajı da ki, nə qədər istəsən belə çəkə bilməzsən geri. Çünki da alanda artıq sən bilirsən ki, bu taksi avtomobili olubdur. Aldığın maşın taksi avtomobilidir. Artıq parametrlərinə baxıb cibinə uyğundursa alırsan. Uyğun deyirsə gedib başqa maşın alırsan. Yəni istənilən alanda sənin hansısa bir alverçi aldada bilməz ki, bu həkim maşınıdır. Az sürülüb, qəşəng maşındır, sür. Amma baxın bizdə yəni istənilən avtomobil növünə rast gələ bilərik taksi fəaliyyətində. Satılanda da elə bəhbəhlə satırlar ki, heç bilmirsən. Alan adam heç ruhu da incimir ki, bu taksidə olub, yoxsa olmayıb. Siz indiyə qədər. Ona görə bax, bu cür parametrlər, bu cür boşluqlar var. Sadəcə bunlara diqqət eləmək lazımdır. Bu qaydaları tətbiq eləmək lazımdır. Amma monopoliya yaratmaq heç vaxt üstünlük verməyib. Neçə yaşınız var? 38. 38 ildə indiyə qədər eşitmişsiniz ki, deməli, dövlət səviyyəsində hansısa bir məsələ qaldırılsın ki, filan sayında adamların... Bu, yəni, söhbət özəl sektordan gəlir, ha, gəliri azdır, bu ədalətsizdir. Elə bir şey eşitmisiniz? Bəlkə də olub, amma yadıma gəlmir. Yadınıza gəlmir. Sözün açıq, yəni, bu, hardan gəlmir. Çıxdı bu sürücünün qeydinə bu qədər qalmaq? Yəni, mən tərəfdarıyam, ha, nə, sürücüdür, müştəridir, ümumiyyətlə Azərbaycan vətəndaşında, vətəndaşının, bütün sferanı təşkil edən vətəndaşların hüquqların müdafiəsinin qorunması şəxsən mənim üçün çox təqdirə layiq bir haldır. Amma qarşı tərəfi düşünmədən bunu eləmək sizcə nə qədər ədalətlidir? Gəlin belə danışaq da. Bu gün Bakı Nəqliyyat Agentliyinin əsas vəzifələrindən biri ictimai nəqliyyatın tənzimlənməsidir. İctimai nəqliyyatın tənzimlənməsi deyəndə də niyə hazır sektora bir müdaxilə kimi bunu qəbul edirlər? Olmayan sektoru qaldırsalar daha yaxşı olar. Məsələn, tramvay məsələsini qaldırsınlar. Avtobus parkını yeniləsinlər, avtobusların sayını artırsınlar. Daha çox bunun işlə məşğul olsunlar. Məsələn, parklanma bunların əlindədir, Bakı Nəqliyyat Agentliyinin əlindədir. Parklanmanın təşkili ilə bağlı ciddi işlər görsünlər. Yəni, əgər bu sosial sektor etirazlara gətirib çıxardısa, bu məsələnin üstündən xətt çəkmək lazımdır. Bu, əlbəttə ki, yəni, hansısa bir qərar qəbul olunursa, ümumiyyətlə, yəni, mənim sözüm yenə ona gəlir. Hansısa məsələ ilə bağlı bir qərar qəbul olunursa, həmin məsələnin sosial-iqtisadi təsirləri test olunmalıdır əvvəlcədən ki, burada bu... dövlətin maraqlarını qorumaq ən başlıca vəzifədir. Hı-hı. İlin günün bu vaxtında, bu pandemiya dövründə bu qədər ajitasiya yaratmağa ehtiyac yox idi. Bəlkə də onu hansısa bir həssas formada təqdim etmək olardı ki, gələcəkdə belə planlarımız var. Kimət Babayevin verdiyi açıqlama ictimai tərəfindən bir mənalı olaraq qarşılıqlı şəkildə, daha doğrusu qarşılıqsız şəkildə çox ciddi şəkildə etiraza səbəb oldu. Doğrudur. Mən düşünürəm ki, o sadəcə fikrini düzgün ifadə eləyə bilməyib. Yəni bunun çıxışı adam... Adam fikrini çox səlis ifadə eləmişdir. Görürsən ki, nəsə başqa şey demək istəyirdi, amma başqa şey çıxdı. Adam fikrini çox amma istənilən halda o fikir kökündən yanlış fikirdir ki, yəni taksi gündəlik ictimai nəqliyyat növü ola bilməz və yaxud da hamı taksidən istifadə etməsin. Bu tamam belə absurd bir fikirdir. Taksidən təqaüdçü də istifadə edə bilər, professor da, general da, nazir də, hamı istifadə edə bilər. Yəni taksi əgər bir xidmət növüdürsə, siz gedib necə marketdən çörək alırsınız, bir xidmətdən istifadə edirsiniz. Taksi də o xidmət. Tələbatdır, əlbəttə. Yəni oturub düşünmək lazım idi birinci ki, niyə bu qədər taksi var? Bəli. Bax, bunun səbəbini tapıb o istiqamətdən başlasaydılar. Əgər onun səbəbini tapsaydılar, bəli, bu avtobusların tənzimlənməsi indi bu problem gəlib çıxmaz. İndi məsəl üçün demirlər, taksilərdə dispetçer xidməti yaratmaq lazımdır. Taksi hələ ki, öz idarə edir də, bu dispetçer xidməti bugün ictimai nəqliyyatın digər növünə, avtobuslara aiddir, lazımdır, çox vacibdir. Niyə? Bugün baxın, avtobus dayanacaqlarının eni uzunluğu nə qədərdir? 20 metr. Avtobusun birində eni gəlir, çıxır 12 metr. Hələ o qarmoşqalı
avtobus gələndə 18 metr bir dayanacağı təmiz tutur, düzdürmü? Əlbəttə. Elə tənzimləmək lazımdır ki, dispetçer xidməti buna görə lazımdır ki, o avtobus eyni vaxtda 5-ə ora gəlib girməsin. Məsələ budur. Nəqliyyatı intellektual idarə etmə mərkəzi var. Yəni, intellektual idarə etmə o demək ki, beyin məhsulu, şuur, texnologiya burada istifadə olunmalıdır. Yaxşı, bunun elə yolda durub kimsə əli ilə idarə edəcək ki, sən keş belə, sən keş belə. Tabın harası intellektual. Milyonlarla pul xərcləndi dayanacaqlarda o sistemin qurulmalıdır. Çox təəssüf, bunun kökünü keçmiş Nəqliyyat Nazirliyi qoydu, Ziya Məmmədov qoydu. Bunun hesabatı kimdənsə soruldu mu? Heç kimdən də sorulmadı. Ziya Məmmədov da bugün əlini qolu sarılıb çox rahat şəkildə gəzir. Onun o dayanacaqlarda quraşdırdığı o avadanlıqlar quraşdırılarkən məlum oldu ki, bu artıq Çində 10 il bundan qabaq istifadə olunmuş texnologiyadır. Azərbaycanda da heç bir effekt vermədi, çünki yenisi çıxdı, onu da ona adaptasiya edə bilmədilər. Və beləliklə, NİM-in qurulmasına, yəni nəqliyyatın intellektual idarə etmə sisteminin qurulmasına xərclənən milyonlar havaya sovurulmuş oldu. İndi Bakı Nəqliyyat Agentliyi də təzədən bu işləri qurmağa çalışır, yolu nəsə də bu məsələyə bir əncam çəkməyə çalışır, amma kökündən yanlış qurulan bu agentlik iş yaranından nə dəyişik sizcə? İşte yeni avtobuslar gəlir. Və salam, onun nəqliyyat agentliyi gətirdi ki, onu dövlət gətirib. Dövlət gətirib, bəli. Sadəcə dövlət gətirib verib Bakı Nəqliyyat Agentliyinə. Bakı Nəqliyyat Agentliyi gələndən, yəni daşıyıcı şirkətlərin o biraz ipi yığılıb, belə bəzi fəsaba yatmayan daşıyıcı şirkətlər var idi. Son avtobusa nə vaxt vermişsiniz? 2-3 ay bundan qabaq. 2-3 ay bundan qabaq. Mən Bakıbusu və o tipli şirkətləri demişəm. Hansı ki, Bakıda daha çox üstünlüyü təşkil edən avtobusları var ki, bu qalınlıqda kir var oturacaqlarda. Doğrudur, doğrudur. Bugün təəssüf ki, hələ Bakı Nəqliyyat Agentliyi də tam təsir eləmək mexanizmi yoxdur, nə də imkanı yoxdur. Sadəcə tövsiyə xarakterli çıxışlar edir ki, daşıyıcılar bunu eləməsin, bunu eləməsin. Amma daşıyıcının əlində olan imkan budur. Təsəvvür edin, daşıyıcı bugün avtobus almaq üçün 500 000 pul xərcləməlidir, bir avtobusa. Və daşıyıcı gedir bankdan zəmanət almağa, məlum olur ki, bunun Bakı Nəqliyyat Agentliyi ilə müqaviləsi cəmi 3 aylıqdır. Sən gedirsən ki, məsələn, 10 belə deyək də, avtobus almaq istəyirəm, 500 000-dan getdi, çıxdı harada. Və avtobus, bank da fikirləşir ki, qardaş, sən cəmi 3 aylıq xəttin, bir də bəlkə 3 aydan sonra sənin müqaviləni artırmayacaq. Niyə bunu? Sən o pulu nəyinə qaytarasın? Bax, suallar bundan çıxır. Bu məsələlərə qayıtmaq lazımdır, bu məsələlərə baxmaq lazımdır ki, bu nədən irəli gəlir? Niyə buna uzun müddətli icazə verilmir ki, sahibkar da özünü düzəltsin? Sahibkar bugün gedir, biraz iri tutumlu, biraz kiçik tutumlu avtobus gətirir. Yəni, bir gün deyirlər ki, dizellə olar, bir gün deyirlər, yox, bundan sonra qazla gətir. İndi deyirlər, gələcəkdə də elektrik gətir. Yəni, sahibkarlar özləri də belə çaşbaş qalıblar ki, nə eləmək lazımdır? Artıq 60-a yaxın daşıyıcı şirkət var idi, bugün 36-sı qalıb. Bakı Nəqliyyat Agentliyi, yəni, onlar qarşısında məsələ qoyub, onlar da buna əməl etməyiblər. Bəzi daşıyıcı şirkətlər var, Ədəniz bəy, bilirsiniz nə fikirləşir? Avtobus nə vaxt ki, tam yandı, qutardı, o vaxta kimi işləməlidir. Yəni, bu cür yanaşır. O kiri silmək deyirsən, deyir imkanım yoxdur. Bugün avtobusların əksəriyyəti qaraja getmir. Hansı ki, qanun tələb eləyir ki, əlbəttə, avtobus qaraja getməlidir, gecə yuyulmalıdır, təmizlənməlidir. Bakı Nəqliyyat Agentliyi buna nəzarət eləməməlidir ki, sizcə? Eləməlidir, amma bugün avtobuslar hardadır? Edirsən, onda nəticə edir? Sürücünün həyətində. Sürücü də gəlir evə, səhər-səhər xaşdan vurur, çünki saat 6-da işdən çıxmalıdır. Xaş qoyur, böyrünə də bir araqdan da içir ki, canım qıssın. Çünki avtobus köhnə avtobusdur, kondisioner, istilik sistemi məncə, yoxdur. Məncə, xaşsız, araqsız ona dözmək olmaz. Təsəvvür eləyin də, yəni o səhər durur, elə də şükanı xodur çıxır. Və yaxud da bəlkə sürücü özü deyil, oğlu çıxırdı. Və yaxud da qonşusuna deyir ki, bugün mənim başım ağrıyır. Ya da nəm günorta arası yas yerinə gedəcəm, sən günortaya kimi idarə elə, mən gələrəm. Bugün dəfələrlə biz yol polisi ilə nəzarət, agentliyin nəzarəti ara gedir. Söhbət bundan gedir. Dispetçer xidməti demir, yaradıcında dispetçer xidməti budur, əsas xidmət budur. Bu cür təhlükələrin qarşısını almaq olar. Amma yəni bu qədər də belə heç bir iş görməyib də demək düzgün deyil. Bəs çünki yol nişanları ilə bağlı agentlik gələndə çox böyük bir vədlər verildi ki, yol nişanları dəyişəcək, insanları hətta tanımadığı yerlərə nişanlarla gedib çıxa biləcək. Qane edir sizi? Yox, bugün Bakı şəhərində, nəinki Bakı şəhərində, Respublikanın bütün ərazisində təxminən 20-25 min civarında yol nişanı çatışmır. 20-25 min civarında? Yəni, çox dəhşətli bir rəqəmdir. Yəni, bu düzgün bir şey deyil. Hətta elə yerlərdə elə nişanlar görürəm ki, məsələn, mən Bakı-Qazax yolunda 2 il bundan qabaq görmüşdüm. Təxminən elə indi də yenə qalır o nişanlar. Yəni, baş yol nişanı var. Baş yol nişanının mən o yolda ən azı bir 3-4 formasını gördüm.
Ola bilsin ki, indi yolda hansısa bir qaynaqçıya, yəni bu Svarşika deyiblər ki, 3-4 dənə sən hazırla bu rəng ilə. O da götürüb, nə bilim, yumurta sarısının rəngi ilə bir şey yaradır. Amma mənim bildiyimə görə agentlik yol nişanlarını xeyli miqdarda alıb və öz də, indi bilmirəm nə qədər həqiqət uyğundur, bunu ədalət naminə deyim. Mənim bildiyimə görə, aldığım informasiyaya görə, çox yüksək məbləğdə onu aformat eləyiblər. Valla, bu barədə mətbuatda da yazılıb, yəni çoxlu yazılıb, amma Bakı Nəqliyyat Agentliyi bu gün nə xətt çəkmir, nə nişan qoymur, hansı ki səlahiyyət onundur. O sadəcə təklif verir Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə. Onlar gəlib xətt çəkirlər, yol xətt MMC deyilən bir qurum var. Bu Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə tabi olan qurumdur. Bakı Nəqliyyat Agentliyinin elə bir maddi texniki bazası yoxdur. Yəni, o sadəcə layihəni təsdiqlədir Nazirlər Kabinetinə və onu da göndərir Azərbaycan yola ki, filan yerə bu qədər məsələn nişan qoyulmalıdır, filan-filan nişanlar qoyulmalıdır və yaxud da svetofor qoyulmalıdır, eyni zamanda məsələn rəng çəkilməsi, boya xətlənmə, onlar da Azərbaycan yolda gedir, onu icra eləyir. Yəni, Bakı Nəqliyyat Agentliyinin bugün xidməti maşınlardır, kiçik tutumlu, bir neçə evakuatoru var və salam. Yəni, olan texnikası bundan ibarətdir. Agentliyin istənilən bir qurumun ümumiyyətlə məsul bir şəxsi, hətta şöbə müdürü səviyyəsində durub açıqlama verir. Və sonra həmin qurum durub deyir ki, bu plankəsin şəxsi fikirlərdir, bizim quruma aidiyyəti yoxdur. Ümumiyyətlə bunu necə qiymətləndirmək olar? Bu açıqlama o əmələ uyğun açıqlama deyildi, yəni adekvat deyildi. Siz təsəvvür edin ki, yəni, adam çıxır ora, televiziyada təqdim olunur ki, Bakı Nəqliyyat Agentliyinin hüquq şöbəsinin müdürü filankəs, filankəs o, Hikmət Babayıdır. Adam, yəni, qurumun təmsilçisi kimi çıxır ora, qurumu təmsil edir, qurumun adından danışır. Amma, yəni, belə bir anda da o öz şəxsi fikrini ifadə edir, bu, biraz düzgün deyil. O şəxsi fikrini o vaxt ifadə edirdi ki, heç kim bilmir bu kimdir, küçədə yaxınlaşır hansısa bir müxbir sual verir adama, o da öz fikrini deyir. Və sonra da məlum olur ki, bu filankəsdir, agentliyin əməkdaşıdır. Keçmiş əməkdaş. O zaman haqlı düşərdi ki, hə, o küçədə getdiyi yerdə kimsə saxlayıb, sorğu keçirilən anda ona sual veriblər, o da belə bir cavab verib. O agentliyin şəxsi fikridir. Amma yəni, axı sizi o televiziyaya şəxsi fikir üçün çağırmamışdılar. Agentliyin qaldırdığı məsələni işıqlandırmaq üçün, söz soruşmaq üçün, cavab almaq üçün çağırmışdılar. Bəli. Siz də o qurumun adından danışmışsınız və qurumun sözünü deymişsiniz. Yəni, mən yenə də o insanla ünsiyyətdə olmuşam, təxminən məndə belə bir təsirat yarandı ki, danışanda biraz həyəcanlanır, özünü itirir. Yəni, yenə də 70% əminəm ki, o fikrin sadəcə düzgün ifadə eləməmişdir. Həyəcanlanmaq ümumiyyətlə bir səlamət deyil. Bəli. Nəyi soruşacaqdım, son fikrimi? Bax, bu boyda qınaqdan sonra, sizcə, bax, bu müzakirə verilə, bu məsələ, təsdiqinə tapacaq, təsdiqlənəcək? Mənə elə gəlir ki, xeyr. Ümumiyyətlə, bu məsələnin reallaşması təxminən 1-2 il sonra nəzərdə tutulmuşdur. Yəqin ki, bir neçə ay sonra ümumiyyətlə, bu söhbətlər unudulacaq. Amma gələcəkdə bunun üzərinə qayıdılacaqsa, bu formada yox. Biraz yumuşaq formada qayıtmaq olar. Yəni, dediyim kimi, sürücülərin əxlaq kodeksi, mədəni davranışı, avtomobillərin təmizliyi, sərnişinlərlə kobud danışmamaq, yəni bu məsələlərə baxmaq olar. Buna baxmaq olar. Çünki bilirsiniz, məsəl üçün, bir sərnişin şikayət edir ki, dünən taksiyə minmişdim, kobud musiqilər, nə biləyim, danışıq tonu və s. mənlə danışdı, şikayət eləməyə yer tapmıram. Gəl, belə şeyləri araşdır, belə şeylərlə məşğul olur, səlahiyyət verirsin, mən də razıyam ki, həqiqətən bir qurum kimi çağırsan o sürücüyə etirazını bildirsin və yaxud da xəbərdarlıq eləsin ki, sənin haqqında belə şikayət bir də gəlsə, növbət dəfə sənə fərqlənmə nişanı verməyəcəm. Bu şərti qoysun. Məsəl üçün, bugün taksi şükanı arxasında baxırsan, mən ümumiyyətlə, əllərinin işləməyinin tərəfdarıyam, əgər iş qabiliyyəti var. Amma lalkar insan taksi sürücüsü ola bilməz axı. Əlbəttə. Bakı Nəqliyyat Agentliyi götürür, bu fərqlənmə nişanlarını verir taksi şirkətlərinə. O da deyir ki, kimə istəyəm verir. O da kimə gəldi, onu verir fərqlənmə nişanını. Və məlum olur ki, şükanı arxasında lal və kar insan eşitmə və danışma qabiliyyəti olmayan insan əyləşib, indi sən müştərisən, gəldin, oturdun maşına, yalab mənəm. Mən bunu necə başa salım ki, hara gedirəm? Elədir. Təşəkkür edirəm, Elməddin bəy, dəvətiniz qəbul edədiniz. Bir daha xatırladım ki, qonağımız nəqliyyat üzrə ekspert Elməddin Muradlı idi. Biz onunla məlum taksi olayından danışdıq və bu ətrafda fikir mübadiləsi apardıq. Yəqin ki, cəmiyyətin müzakirəsində verilən bu məsələ öz müsbət həllini tapacaq. Biz sizinlə mütləq görüşəcəyik. Salamat qalın. Hələlik. Thank you.